Qızlar salam. Ördək ətini bir dəfə belə hazırlayın, inanın ki, dadından doymayacaqsınız. Ördəyi yaxşıca yuyub doğrayırıq, kərə yağında hər iki tərəfini qızardırıq. Daha sonra iri formada doğranmış soğanları ördəyin üzərinə əlavə edirik. Kənarda isə cəfəri, soğan və acı biberi blenderdən keçirdirik. Yeməyin üzərinə kartof və pomidor dilimləri, daha sonra blenderdən keçirdiyimiz qarışımı, sarımsaq, dəfnə yarpağı, limon dilimi, su, kərə yağı əlavə edib yeməyimizi bişməyə qoyuruq. Duz, istiot və azca sarı kök də əlavə edirik. Çalışın bu yeməyi orta ateşdə bişirin ki, ördək əti biraz gec bişən olduğuna görə tam bişsin. Və istifadə etdiyim ərzaqların miqdarını da postda mətn bölməsində qeyd edəcəm. Yeməyimiz hazır olduqdan sonra üzərindəki dəfnə yarpağı və limon dilimlərini götürürük və yeməyimizi servis edirik. İnanın ki, bu cür yeməyi hazırlasaz dadından doymayacaqsınız. Qəti ördəyin tamı da gəlmir. Həddindən artıq möhtəşəm bir yemək oldu. Mütləq ördəyi bu formada hazırlayıb nuş edin.